ATV Xəbərin studiyasından salamlayıram sizi. Axşamınız xeyir olsun. Əziz tamaşaçılar, ATV Xəbərin əsas buraxılışını təqdim edirik. Prezident İlham Əliyevin sərəncamı ilə Azərbaycanın ictimai-siyasi həyatında uzunmüddətli səmərəli fəaliyyətinə görə Asim Nazimoğlu Mollazadə 2-ci dərəcəli vətənə xidmətə görə ordeni ilə təltif edilib. Dövlət başçısının digər sərəncamı ilə qida təhlükəsizliyi sahəsində səmərəli fəaliyyətinə görə bir qrup şəxs tərəqqi medali ilə təltif olunub. Prezident İlham Əliyev Kənd Təsərrüfatı Nazirliyinin Bakıda yeni inzibati binasının açılışında iştirak edib. Məlumat verilib ki, tikintisinə 2017-ci ildə başlanılan bina Nazirliyin aparatı ilə yanaşı Aqrar Kredit və İnkişaf Agentliyi, Aqrar Tədqiqatlar Mərkəzi, Aqrar İnnovasiya Mərkəzi və Aqrar İnkişaf Könüllüləri olmaqla 500-ə yaxın əməkdaşın fəaliyyəti üçün nəzərdə tutulub. Binanın foyesində əbədiyyət kompozisiyası nümayiş olunur. 3 hissədən ibarət olan kompozisiyanın rəmzi motivi ümummilli lider Heydər Əliyevin 100 illiyini əks etdirir. 215 otaqdan ibarət işçi mərtəbələrdə əməkdaşların fəaliyyəti üçün hər cür şərait yaradılıb. Binada Nazirliyin elektron idarə etmə mərkəzi üçün xüsusi otaq, müasir multimedia vasitələri ilə təchiz olunan konfrans və iclas zalları, həmçinin müxtəlif təyinatlı iclas otaqları, yeməkxana var. Ərazidə 170 avtomobil yerlik dayanacaq da yaradılıb. Bugün saat 11:40-dan saat 16:50-yədək Ermənistan Silahlı Qüvvələrinin bölmələri Basarkeçər rayonunun Qarayman yaşayış məntəqəsi istiqamətində yerləşən mövqelərindən ordumuzun Daşkəsən rayonunun Astaf yaşayış məntəqəsi istiqamətində yerləşən mövqelərini atıcı silahlardan fasilələrlə atəşə tutub. Bundan başqa saat 16:25 radələrində Rusiya sülh məramlılarının müvəqqəti yerləşdiyi Azərbaycan ərazisindəki qeyri-qanuni erməni silahlı dəstələrinin üzvləri tərəfindən Azərbaycan ordusunun Ağdam rayonu istiqamətində yerləşən mövqeləri də atəşə tutulub. Bölmələrimiz qeyd olunan bütün istiqamətlərdə adekvat cavab tədbirləri görüb. Eyni zamanda qeyri-qanuni erməni silahlı dəstələrinin üzvləri ordumuzun Şuşa, Xocavənd və Ağdam rayonları istiqamətlərində yerləşən mövqelərinin qarşısında uzunmüddətli fortifikasiya qurğularını quraşdırmağa cəhd göstərib. Ordumuzun bölmələri tərəfindən görülən təxirə salınmaz tədbirlər nəticəsində aparılan işlər dərhal dayandırılıb. Bu il aprelin 23-də yaradılan Laçın sərhəd buraxılış məntəqəsindən Kaliber Telegram kanalı yeni video görüntülər paylaşıb. Yeni kadrlarda Qarabağ bölgəsinin etnik ermənilərindən olan Azərbaycan vətəndaşlarının, qadınların, uşaqların, kişilərin Xankəndi Gorus istiqamətində sərhədi keçərək qeydiyyat pəncərəsi qarşısında növbədə durmaları əksini tapır. Hər şey qarşılıqlı nəzakət mühitində baş verir. Heç bir mənfi hal müşahidə edilmir. İnsanlar bir-biri ilə qorxusuz şəkildə ünsiyyət qurur. Həmçinin sərhədçilərin işinə, malların və nəqliyyat vasitələrinin sərhəddən keçirilməsi prosedurunu təmin edəcək, gömrük nəzarətini və gömrük rəsmiləşdirilməsini həyata keçirəcək Dövlət Gömrük Komitəsinin nümayəndələri də qoşulub. Ermənistanın Qarabağda yaşayan etnik ermənilərin gələcəyi ilə bağlı danışıqlar aparmaq üçün mandatı yoxdur. Biz belə bir iddia irəli sürməmişik və buna cəhd etmirik. Ermənistanın Xarici İşlər Naziri Ararat Mirzayan ölkə parlamentində müzakirələr zamanı belə deyib. Görünür artıq Ermənistan siyasi rəhbərliyi Xankəndi və ətraf bölgədə yaşayan ermənilərə gələcək taleyinizi rəsmi Bakı ilə həll edin mesajını verir. Azərbaycan tərəfindən Laçın yolu üzərində sərhəd buraxılış məntəqəsinin qurulması ilə Xankəndi və ətraf ərazilərdə mövcud olan separatçı terrorçular tam olaraq nəzarətimiz altına düşüblər. Yəni, artıq onların iki seçimi var. Ya Azərbaycan hüquq mühafizə orqanlarına təslim olmaq və amnisiya şansı qazanmaq, ya da rəsmi Bakı tərəfindən antiterror əməliyyatına start verilməsi ilə həbs edilmə şansına belə möhtac qalmaq. Son günlər artıq Qarabağdakı qondarma quruma Ermənistan tərəfindən də dəstək göstərilmədiyi müşahidə edilir. Belə ki, Ermənistanın Xarici İşlər Naziri Ararat Mirzoyan, Ermənistan Qarabağda yaşayan ermənilərin gələcək taleyi ilə bağlı danışıqlar aparmaq üçün mandata malik deyil deməklə, separatçıların son ümidlərini də qırdı. Ermənistan tərəfi də Azərbaycan ərazisində separatizmin dəstəklənməsi, əlavə dayaq nöqtəsinin saxlanılması istiqamətində cəhdlər etdi. Bu istiqamətdə həmçinin kənardan dəstək almaq uğrunda da çalışdı. Amma bütün platformalarda Azərbaycan Prezidenti öz qətiyyətini nümayiş etdirdi. Bugün həm Ermənistan rəhbərliyi, həm də Qərbdə qəbul olunan reallıq ondan ibarətdir ki, Azərbaycan ərazisində yaşayan ermənilərin vəziyyəti Azərbaycanın daxili işidir. İndiki məqamda həm Amerika Birləşmiş Ştatları, həm də bəzi Qərb dairələri separatçılarla bağlı rəsmi Bakının mövqeyini dəstəkləyir.
Amerika Birleşmiş Ştatlarının Dövlət Departamentinin rəsmisi Matthew Miller də öz açıqlamasında Birleşmiş Ştatların Prezident İlham Əliyevin amnisiya ilə bağlı fikirlərini alqışladığını vurğulamışdı. Ermənistan rəsmilərinin açıqlamalarına gəldikdə isə onlar bölgədə yaşayan ermənilərə gələcək taleyinizi Bakı ilə həll edin mesajını versə də, əməldə rəsmi İrəvan separatizmin dəstəklənməsi istiqamətində fəaliyyətini davam etdirir. Təsadüfi deyil ki, həll olduğu kimi bu ildə Qarabağdakı qondarma rejimin büdcəsi Ermənistan tərəfindən maliyyələşdirilib. Ötən il bu kreditin həcmi 350 milyon dollar səviyyəsində idisə, 2023-cü ildə cari məzənnə ilə hesabladıqda 372 milyon dollara qədər artacağı gözlənilir. Bu isə o deməkdir ki, 2022-ci ildə qondarma rejimin büdcə xərclərinin 74%, 2023-cü ildə isə 77% Ermənistandan köçürülən vəsaitlər hesabından təmin ediləcəkdir. Ekspertlər hesab edir ki, oyuncaq qurumun digər gəlir mənbələrinin məhdud olduğunu, eləcə də büdcə xərclərinin böyük bir hissəsinin Ermənistandan maliyyələşdiyini nəzərə alsaq, bu yardımın dayandırılacağı təqdirdə Xankəndi və ətraf ərazilərdəki erməni sakinlərin iki çıxış yolu qalacaq. Ya Azərbaycana reinteqrasiya, ya da ərazilərimizi tərk etmək. Pərvin Muradzadə, Şəlali Ağaşirinova, Teymur Hüseynov, ATV Xəbər. Qarabağ İqtisadi rayonunda quruculuq işləri sürətlə davam edir. Böyük qayıdış birinci dövlət proqramına əsasən işğaldan azad olunan ərazilərə insanların köçürülməsi davam edəcək. Bu yaxınlarda Laçın və Talış kəndinə əhalinin köçürülməsi baş tutdu. Növbəti hədəf Füzuli şəhərinə əhalinin köçürülməsidir. ATV Xəbərə ekskluziv açıqlamasında Qarabağ İqtisadi rayonuna daxil olan işğaldan azad olunan ərazilərdə prezidentin xüsusi nümayəndəsi Emin Hüseynov bu barədə danışıb. Böyük qayıdış dövlət proqramına əsasən bu ilin sentyabr ayına qədər əhalinin bir qisminin Füzuli şəhərinə köçürülməsi nəzərdə tutulur. Hazırda Füzuli şəhərində Mənzil İnşaatı Dövlət Agentliyi tərəfindən 38 binadan ibarət 6 məhəllənin inşası sürətlə davam edir. Bu barədə danışan Qarabağ İqtisadi rayonuna daxil olan işğaldan azad olunan ərazilərdə Prezidentin xüsusi nümayəndəsi Emin Hüseynov həmçinin ilk mərhələdə Füzuli şəhərinə nə qədər ailənin köçürüləcəyini də açıqladı. 800-dən artıq ailənin köçürülməsi nəzərdə tutulur bu ilin sonuna qədər. Bilirsiniz ki, qardaş Özbək xalqı, Özbekistan Respublikası Azərbaycana 960 şagird yerlik məktəb, tam orta məktəb hədiyə edib. O məktəbin inşası da sürətlə davam edir və bu tədris ilinin əvvəlinə yekunlaşması nəzərdə tutulur. Emin Hüseynov eyni zamanda Qarabağ İqtisadi rayonuna daxil olan digər ərazilərdə əhalinin köçürülməsi ilə bağlı görülən işlərdən də danışdı. Hadud qəsəbəsində və Tux kəndində inzibati mərkəzlərin təməlləri qoyuldu, turizm informasiya mərkəzinin təməli qoyuldu, ilk yaşayış məhəlləsinin təməli qoyuldu, tikinti layihələri yekunlaşma mərhələsindədir. Biz gözləyirik ki, bu ilin sonuna qədər biz həm Hadurda, həm Tuğda bu yenidən qurma layihələrinin icrasına başlayacaq. Qayıdış proqramının əsas elementlərindən biri də işğaldan azad olunan ərazilərə köçən insanların işlə təminatıdır. Emin Hüseynov bildirdi ki, əhalinin işlə təminatı məsələsi əlaqədar qurumlarla birgə koordinasiyalı şəkildə həyata keçirilir. Prezidentin xüsusi nümayəndəsi Qarabağ İqtisadi rayonunda yaradılacaq iş yerləri barədə də məlumat verdi. 2026-cı ilin sonuna qədər bu 66 min əhalinin köçürülməsi nəzərdə tutulur. Qarabağ İqtisadi rayonuna bu 16 min ailə deməkdir. Və biz hesab edirik ki, yəni Qarabağ İqtisadi rayonunda kifayət qədər iş imkanları var. Ümumilikdə bizim hesablamalarımız göstərir ki, 2030-cu ilə qədər 150 minə yaxın biz iş yerləri təmin edə bilərik. Bu mütləq vacib deyil ki, dövlət sektoru olsun. Əslində dövlət sektoru heç də əsas belə deyək də yeri tutmur iş təminatında. Özəl sektora böyük ümidlərimiz var, o ümidlər özünü doğruldur. Emin Hüseynov onu da bildirdi ki, işlə təminat üçün Qarabağ və Şərqi Zəngəzur İqtisadi rayonunda sənaye parkları yaradılıb. Ağdam sənaye parkında 19 rezident şirkətdən 6-sı artıq zavodlarını açıb. Əhməd Məhmədov, Sənan Kərimli, ATV Xəbər. Davam edirik. Ağsunun Padarqışlaq kəndində 36 yaşlı İmişli rayon sakini Elmin Əliyev idarə etməni itirib, yük avtomobili aşıb. Sürücü hadisə yerində dünyasını dəyişib. Əraziyə Fövqəladə Hallar Nazirliyinin xilas edici qüvvələri cəlb olunub və sürücünün avtomobildə sıxılmış vəziyyətdə qalan meyidi çıxarılaraq aidiyyət üzrə təhvil verilib. Faktla bağlı araşdırma aparılır. Qəzaların baş vermə səbəblərinin araşdırılması göstərir ki, əksər hadisələr sürət həddinin aşılması nəticəsində baş verir. Xüsusən, ölümlə nəticələnən qəzaların artması narahatlıq doğurur. Cərimə tətbiqi sürücüləri
belə qayda pozuntularından çəkindirmək üçün effektiv üsuldur. Amma təəssüf ki, bəzi sürücüləri cərimələr də ram edə bilmir. Cərimələr artırılır. Səbəb qeyd etdiyimiz kimi son günlər yüksək sürət, spirtli içki və narkotik vasitələrin təsiri altında törədilən qəzaların sayının artmasıdır. Bununla yanaşı digər qayda pozuntuları ilə bağlı da cərimələrin məbləğinə müəyyən dəyişiklik ediləcək. Ətraflı əməkdaşımız İsmail Əmirlinin reportajında. Son günləri ölkəmizdə avtomobil qəzalarının sayı xeyli artıb. Müxtəlif səbəblərdən baş verən qəzalarda demək olar ki, gün ərzində bir çox insan həyatını itirir. Çox uzağa getməyək. Elə ötən gün Səbail rayonu ərazisində baş verən yol nəqliyyat hadisəsi zamanı iki qardaş, Şiriyev Tural və Turqay həyatını itirdi. Səbəb isə yenə də yüksək sürət oldu. İnzibati Xətalar Məcəlləsinə edilən dəyişikliyə əsasən yolda sürət həddini 41-60 km/saat həddində aşmağa görə cərimənin məbləği 150 manatdan 200 manata, 61 km/saat və daha artıq aşmağa görə isə 250 manatdan 300 manata qaldırılıb. Bu isə o deməkdir ki, sürət həddi 60 km/saat olan yolda avtomobili 101 sürənlər 200 manat, 121 sürənlər isə 300 manat cərimə olunacaq. 60 ilə gedən maşın, yəni qəza törədəndə də elə Allah göstərməsin, dəhşətli bir şey olmur. Sürətli gedən maşının qəzasında da daha dəhşətli olur da, ona görə. Hətta məndən olsa 3 qat artırsınlar. Cavanlar çox pis sürürlər. Yəni şəhərdə düzgün qaydaydı. Bəli, hər çıxırlar üstü və görürsən ki, sənə yol gözləmir, yol vermir, sənə atır qabağa, var. Yol sənin olur, səni boşda çıxardır, sürür üstü və ona görə bəlkə bu cərimələr eləyərək onları yığışdırarlar ki, biz də rahat maşın idarə eləyək. Şəhər içində 40-50 litr, 60-dır, elə deyil. Sən 80-dən 100-ünə sürəsə, vurasan olmur, sonra deyirsən ki, bilmədim. Asıl sürdü adam balası kimi. Biz sürmürük. Qeyd edək ki, yol hərəkəti ilə bağlı bir sıra 60 manatlıq cərimələrin məbləği isə 80 manata qaldırılıb. Burada işıqforun qırmızı işığı yanarkən hərəkətin davam etdirilməsi, giriş qadağanda yol nişanının tələblərinin pozulması, əks istiqamətdə hərəkət zolağına çıxmaqla ötmə və manevr etmə kimi qayda pozuntuları daxildir. Ekspertlər deyir ki, yol hərəkəti qaydalarında sürücülərlə yanaşı piyadaların da məsuliyyətinin artırılması öz əksini tapmalıdır. Bir hərəkət iştirakçısının məsuliyyətini artırmaqla istənilən nəticəni əldə etmək çətin olar. Yol hərəkətinin iştirakçılarının məsuliyyətindən söhbət gedirsə, piyada da yol hərəkətinin iştirakçısıdır, sərnişin də, sürücü də. Məsuliyyət təkcə sürücü üçün deyil. Bax, ona, biz bunu belə eləyirik deyə piyadaların belə deyək də əli qolu genişlənir ki, baxın, sürücülərin cəzasını ağırlaşdırırlar, həmişə sürücü qayda pozur. Onun nəticəsidir ki, piyada vurma hadisələrində də həmişə sürücünü günahkar çıxardırıq. Qeyd edək ki, Milli Məclisin bugün keçirilən iclasında İnzibati Xətalar Məcəlləsinə bir sıra dəyişiklik edilib. Müzakirələr zamanı narkotikin təsiri altında avtomobil sürənlərin cərimesinin 600 manata qaldırılması, sürücülük hüququnun 6 ay məhdudlaşdırılması, narkotikin təsiri altında ictimai nəqliyyat idarə edənlərin sürücülük hüququnun isə 2 ilə dək məhdudlaşdırılması təklif olunub. Qanun layihəsi səs verməyə çıxarılaraq bir oxunuşda qəbul edilib. Hazırda İnzibati Xətalar Məcəlləsində alkoqollu vəziyyətdə nəqliyyat vasitəsini idarə edən ilə narkotik vasitə, psixotrop maddədən istifadə edərək nəqliyyat vasitəsini idarə edənlərin sanksiyası eynidir. Çünki bir maddənin tərkib hissəsidir. Və bugün müzakirəmizə təqdim edilən qanun layihəsində isə nəqliyyat vasitələrinin narkotik vasitələrdən, psixotrop maddələrdən və ya güclü təsir edən digər maddələrdən istifadə olunması ilə bağlı müddəaların ayrılaraq yeni inzibati xətanın müəyyən edilməsi təklif edilir. Qeyd edək ki, bir sıra ölkələrdə sürət həddinin aşılmasına görə daha sərt cəzalar tətbiq olunur. Məsələn, Almaniyada sürət həddini aşmağa görə cərimələrin miqdarı həddindən artıq çox olmaqla yanaşı, şəhər ərazisi və magistral yollarda fərqlənir. Hətta sürücülər hərəkət sürətini aşdıqda 1-6 ay və ya ömürlük sürücülük hüququndan məhrum edilir. Odur ki, əvvəla səbrimizə, daha sonra sürətimizə diqqət edək. Əbəs yerə deyilməyib, sürət yolu qısaltmır, ömrü qısaldır. İsmail Əmirli, Samir Qaragözov, ATV Xəbər. O gün qonşularla yığıb müzakirə edirik ki, yola, məhəllə daxili yola trampolin qoyaq. Çünki məhəllə daxili yollarda, həmin o uşaqların oynadığı yollarda 90-la 100-lə avtomobil sürənlər var. Onların ümumiyyətlə sürücülük hüququndan məhrum edilməsi yaxşı bir hal olardı və yaxud da daha sərt bir cəza. Lənkəranın Tütəpeşli kəndində 87 yaşlı qadın ehtiyatsızlıqdan su quyusuna düşüb, əraziyə dərhal Fövqəladə Hallar Nazirliyinin xilas edicilərlə cəlb edilib və kənd sakini Arifə Cahangirova dərinliyi təxminən 6-7 metr olan su quyusundan çıxarılıb. O, təcili tibbi yardım briqadasına təhvil verilib. Yavaş yavaş! Buraya balır! Kaldır. Yavaş yavaş. Kaldır. Sakin.
Lerikin Hamar Meşə kəndində torpaq sürüşməsi aktivləşib. Sürüşmə əsasən kəndin Qoqaçöl məhəlləsi və ya Yuxarı məhəllə deyilən ərazisində qeydə alınıb. Son vaxtlar intensiv yağışlar səbəbindən kəndin Yuxarı məhəlləsindəki sürüşmə zonasında 3 fərdi yaşayış evi qəzalı vəziyyətə düşüb. Həmçinin kəndin Yuxarı məhəlləsindəki 120 şagirdlik məktəb binası da aktivləşmənin yarandığı ərazidə yerləşir. Sakinlər bildirib ki, torpaq qatı evlərin divarına dirəndiyindən əsas divarlarda dərin çatılara əmələ gəlib. Ərazidə yaranan təhlükəli vəziyyətlə bağlı aidiyyatı qurumlara məlumat verilib. Evdə oturmuşduq yoldaşımla, ev başladı səs eləməyə, qaçdı çölə, uşaqlarımı bir dəqiqə hal-hazırda qardaşımın evinə yerləşdirmişəm, özüm yoldaşımla bu evdə qalıram, burada vəziyyət çox pisdir, acınacaqlıdır. Sürüşmə çoxdandır, amma son yağışlarda bu il sürətləndi, biraz aktivləşdi, tam yolu kəsmişdi. Təhlükə bəli, hal-hazırda da davam edir və bundan sonra da ola bilər yay dövründə müəyyən bir quraqlıq müddətindən sonra yenə də payız mövsümünə qədər orada intensivləşmə olacaq və torpaq sürüşməsi, torpaq kütləsi tamamilə evi basa bilər. Yaxın gələcəkdə zəlzələni öncədən proqnozlaşdırmaq mümkün ola bilər. Bu istiqamətdə Türkiyə Elmi və Texnoloji Tədqiqat Şurası Yapon alimlərlə birgə tədqiqatlar aparır. Seismologiya və mühəndis seismologiyası mövzusunda keçirilən 7-ci beynəlxalq konfransda TÜBİTAK-ın rəhbəri Hasan Mandal bu barədə məlumat verib, ölkəmizdə zəlzələ ehtimalından da danışıb. TÜBİTAK-ın Marmara Araşdırma Mərkəzinin nəzdində Yer və Dəniz Elmləri İnstitutu fəaliyyət göstərir. Zəlzələyə dair tədqiqatlar aparılır. Bu barədə məlumat verən Türkiyə Elmi və Texnoloji Tədqiqat Şurasının rəhbəri Hasan Mandal seismik aktiv zonada yerləşən Azərbaycanda güclü yeraltı təkanların baş vermə ehtimalından danışdı. Azərbaycandakı depremlər noktasına bakıldığında hər zaman tabii Azərbaycanda ne yazık ki altının üzərində depremin olabilmə potansiyelinin olduğu ülkelerin arasında. Bu yarın mı olur? Çok uzun zamanda mı olur bilinmez ama öncelikli olarak buna hazır olmak ve ona göre de önceden hem bina açısından, evler açısından hem afet yönetimi açısından hazır olmak gerekiyor. İqlim dəyişikliyi və son günlər müşahidə olunan sel, daşqınlar. Belə təbii fəlakətlər zəlzələ ocaqlarına təsir edə bilərmi? Respublika Seismoloji Xidmət Mərkəzinin direktoru Qurban Yetirmişli bu sualı konkret cavablandırdı. Dərin zəlzələ ocaqları Xəzər dənizində olan zəlzələrdir, eləcə də Kür çökəkliyində olan zəlzələrdir. Yerdə qalan zəlzələr 8-10-15 kilometrdir. Yəni o sellərin, o havanın, iqlimin dəyişməyi o zəlzələyə heç bir təsiri yoxdur. Bugün götürdükdə Azərbaycanda 34, deməli axşam saat 9-dan səhərə kimi 34 yeraltı təkan olub, ancaq heç biri hiss olunmuyub. Yəni bu proses gedir, il boyu 7-8 min təkan olanda içərisində bunun hiss olunur. Qurban Yetirmişli bildirdi ki, yerdaxili dərinlikdə gedən prosesi hansı bölgədə aktivliyin olduğunu müəyyən etmək olsa da, hazırda zəlzələ proqnozunu öncədən vermək qeyri-mümkündür. Qeyd edək ki, seismologiya və mühəndis seismologiyası mövzusunda yerli və xarici ölkələrin seismoloq, alim və mütəxəssislərinin iştirakı ilə keçirilən 7-ci beynəlxalq konfrans ümummilli lider Heydər Əliyevin 100 illiyinə həsr olunub. Sənan Bəhrəmli, Ələr Əkbərov, ATV Xəbər. Şəkinin Aran kəndində qədim Kabulova məxsus bir mərtəbəli kürsülü evdə yanğın baş verib. Ümumi sahəsi 140 kvadrat metr olan 4 otaqdan ibarət ev əşyalarla yanıb. Alov evə bitişik, ümumi sahəsi 180 kvadrat metr olan talvarı da bürüyüb. Alovu söndürmək üçün əraziyə yanğın söndürən briqadalar cəlb edilib, yaxınlıqdakı digər tikililər yanğından mühafizə edilib. Hadisə zamanı xəsarət alan olmayıb, yanğının baş vermə səbəbləri araşdırılır. Xaçmazda narkotik vasitələrin dövriyyəsi ilə məşğul olan 3 nəfər saxlanılıb. Daxili İşlər Nazirliyinə verilən məlumata görə, əməliyyat zamanı ilk olaraq rayon sakinləri Elman Qasımov və Bənövşə Abbasova ələ keçib. Onların üzərindən və yaşadıqları evdən heroin və psixotrop maddə metamfetamin götürülüb. Rayon ərazisində keçirilən digər əməliyyat zamanı isə Nurlan Məmmədov tutulub, ondan da heroin götürülüb. Faktlarla bağlı araşdırmalar davam etdirilir. Nəsimi rayonu Kövkəv Səfərəliyeva 25 ünvanında yerləşən qəzalı həm də şəhərin ümumi görünüşünə yaraşmayan bir yataqxana binasından danışacağıq. Binada hər an bədbəxt hadisə baş verə bilər. Sakinlərin yeganə arzusu normal şəraitli bir yerə köçməkdir. Qəzalı yataqxana binası ilə bağlı aidiyyatı qurumlar nə düşünür? Baxaq. Şəhərin tən ortası, ətrafda hündür mərtəbəli göydələnlərin inşası işləri sürətlə aparılır. Bir sözlə, ətrafda
müasir inkişaf görüntüsü var. Amma bu müasir inkişafın içində bir də estetik zövqü çorlayan, eyni zamanda insanların gündəlik həyatını çətinə salan bu cür binanın mövcudluğu bu inkişafla heç də üst-üstə düşmür. Amma bu şərtlərlə hal-hazırda 49 ailə bu cür yataqxanada günü bu gündə yaşamağa məcburdur. Çay fabrikinin düz qarşısında yerləşən bina vaxtilə tramvay və trolleybus idarəsinin yataqxanası olub. 90-cı illərin əvvəlində yataqxanada məcburi köçkünlər və yerli sakinlər məskunlaşıb. Zamanla sakinlərin bir hissəsi köçüb. İndi qəzalı və şəraitsiz binanın tək sakinləri keçmiş məcburi köçkünlərdir. Tokun içində biz qalırıq, suyun içində bu su axır, bax bu vəziyyətdə yaşayırıq, neçə ildir. Padvaldır, endəki padvalındakı pəncərəsi yoxdur. Onu da demişik, qardaş, onu da yazmışıq ki, İslamıza gətirin bura, nə bilim, bir iki dənə pəncərə qoyaq. 93-cü ildən burduyuq, vallah gəldilər 2017-də buranın yerli cəmaatına pul verdilər. Biz qaçqınlara da güya artıq verəcəkdilər. Elə saxladılar. Sol bir yandan, tarakanı bir yandan, antisantar vəziyyət götürüb gedir. Körpə uşaqlarımız xəstə böyür, xəstələrimiz əsəb xəstəsi olub. Bizim buradan çıxartsınlar, bizi bir demiriyə, böyük bir dəbdəbəli və bizə başımızı soxmağı, evladımızı evləndirməyə, rahat bir şəraitli bir ev verilsin. Qaçqınların və məcburi köçkünlərin işləri üzrə Dövlət Komitəsindən bildirildi ki, bir müddət əvvəl sakinlərə, bölgələrdəki boş mənzillərə köçürülmək təklif olunsa da razılaşmayıblar. Dövlət Komitəsinin mənzil fondunda boş yaşayış sahələri yoxdur. Onlar üçün mənzillər yalnız işğaldan azad edilmiş ərazilərdə tikilir. Məcburi köçkünlərin öz daimi yaşayış yerlərinə mərhələli qayıdışı zamanı ilk növbədə ən ağır vəziyyətdə yaşayanlar yeni yaşayış sahələri ilə təmin olunacaqlar. Qeyd edək ki, hazırda binada 52 keçmiş məcburi köçkün ailəsi yaşayır. Əhməd Məmmədov, Samir Gül Məmmədov, ATV Xəbər. Piyadaların yolunu zəbt edən obyektlərdən bu kimi qanuna zid əməllərdən çox danışılsa da problem həllini tapmır ki, tapmır. Necə deyərlər? Dədə malı kimi piyada səkinini zəbt edib hərəkətin qarşısına alanlar var. Bəlkə də onlar da dərk edir ki, bu addımla piyadaların həyatını təhlükə altında qoyurlar. Çünki təbii olaraq yolu kəsilən piyada məcburiyyət qarşısında qalıb avtomobil yoluna çıxır və bu da böyük təhlükədir. Qəribədir ki, bəzi piyada səkilərində ağaclar da hərəkətə mane olur. Əməkdaşımız Məhəmməd Hacızadə mövzunu davam etdirir. Qaraqarayev prospekti istiqamətində olan bu piyada çəkişi ilə hərəkətdə olarkən özünü bu ağaclardan yox, daha çox avtobuslardan qorumalısan. Təsəvvür edin ki, gün ərzində yüzlərlə insan qarşılaşdığı maneələr səbəbindən məcbur olub avtomobil zolağına düşməli olur ki, bu da onların həyatına bilavasitə təhlükə yaradır. Son dövrlərin aktual sosial mövzusu olan çəki problemi bu dəfə fərqli mənzərə ilə gündəmə gəlib. Piyadalar üçün nəzərdə tutulan çəkidə ağaclar əkildiyindən üzəri ilə hərəkət mümkünsüz olub. Bir çox ərazilərdə piyada keçidlərinin yalnız adları piyada keçidi və yaxud da alınan piyada yollardır. Piyada səkilərində müxtəlif ağaclar əkilib, piyadalara mane olmadan əkilməsi daha yaxşı ola bilər. Beləsin olanda istərsəməz yola çıxırlar, o da mane yaradır. Həm sürücülər, həm vətəndaşlar. İnsanlar təbii ki, qorxa-qorxa hərəkət edirlər. Məsələ ilə bağlı Nizami rayon icra hakimiyyətindən bildirildi ki, Qaraqarayev prospekti 37A ünvanında yerləşən piyada çəkisindəki ağacların götürülməsi üçün dəfələrlə Ekologiya və Təbii Sərvətlər Nazirliyinə müraciət olunub. Ancaq qurum tərəfindən tədbir görülməyib. Daha bir səki problemi isə paytaxtın Xətai rayonu Məhəmməd Hadi küçəsində yaşanır. Buradakı piyada səkisi isə ağaclar tərəfindən deyil, MTK tərəfindən zəbt olunub. Vətəndaşlar isə məcbur olub avtomobil yolu ilə hərəkət etməli olur. Ərazidə tikinti işləri aparan Əhmədli Park şirkəti piyada səkisini zəbt edərək tikinti həyata keçirir. Qorxa-qorxa keçirik də burdan, yəni yol da yoxdur. Məcbur olur belə avtomobil yollarına çıxırıq, yəni özümüzü təhlükəyə atırıq. Dəyin ki, bura, hər yerdə səkini eləmək lazımdır ki, cəmaat edə biz. Səkini zəbt edən MTK rəhbərliyindən isə bildirildi ki, onlar tikinti zamanı qanuna zid heç bir iş görməyiblər. Hər şey lazımi qurumlarla razılaşdırılıb. Amma necə deyərlər, görünən dağa nə bələdçi? Məhəmməd Hacızadə, Əli Küpər Baxşıyev, ATV Xəbər. İcbari tibbi sığortanın tətbiqi ilə bağlı çatışmazlıqlar, mopedlərin yollarda xaotik hərəkəti və s. Milli Məclisin növbədən kənar plenar iclasında bu kimi məsələlər müzakirə edilib. Millət vəkilləri bu kimi məsələlərin həlli ilə bağlı müxtəlif təkliflər səsləndirib. Plenar iclasda 2023-cü il dövlət büdcəsi haqqında qanuna dəyişiklik layihəsi də müzakirəyə çıxarılıb.
2023-cü ilin dövlət büdcəsinə dəyişikliklər qarşıya qoyulan hədəflərin yerinə yetirilməsinə yönəldilib. Ölkənin müdafiə qabiliyyətinin və təhlükəsizliyinin gücləndirilməsi üçün əlavə 1 milyard 105 milyon manat vəsait tələb olunur. Yəni, ölkənin müdafiə və təhlükəsizliyi məsələləri üzrə xərclər büdcədə 6 milyard 54 milyon 844 min 623 manat təşkil edəcək. 2023-cü il üçün büdcəyə dəyişikliklərlə bağlı qanun layihəsinin müzakirəsi zamanı Maliyyə Naziri Samir Şərifov həmçinin qeyd etdi ki, bu ilin dövlət büdcəsində işğaldan azad olunmuş ərazilərin yenidən qurulması və bərpası üçün 3 milyard manat vəsait nəzərdə tutulsa da, qarşıdakı hədəflər bu rəqəmi dəyişib. Maliyyə resurslarının 2 milyard 260 milyon manatlıq hissəsi işğaldan azad olunmuş Qarabağ və Şərqi Zəngəzurda yenidən qurma işlərinin aparılmasına yönəldilməklə, cari ildə böyük qayıdış proqramı üçün ayrılan dövlət büdcəsinin vəsaiti 5 milyard 260 milyon manata yüksəldiləcəkdir. Digər prioritet xərc istiqaməti olan ölkəmizin müdafiə qabiliyyətinin və milli təhlükəsizliyin daha da artırılması üçün əlavə ayrılacaq 1 milyard manat vəsait nəzərə alınmaqla xüsusi müdafiə təyinatlı xərclərə yönəldilən vəsaitin ümumi məbləği 3 milyard 70 milyon manat məbləğinə çatdırılacaqdır. Millət vəkili Tahir Kərimli də Milli Məclisdə qaldırılan problemlərin həll olunmamasından giləyləndi. Mən qədər məsələ qaldırırıq, heç deyən yox. Axı dolayları haqqında hər il qaldıram, özüm də bezmişəm. Elə hər dəfə yazılı verirlər ki, bu il olacaq, gələn il olacaq, olmur. Yolla bağlı, məktəb təmiri ilə bağlı, ATS ilə bağlı, xəstəxanalarla nə qədər təkliflər verilmişəm. Biri də icra olunmur. Burada çıxış edən Tahir müəllimin, deputat Kərimlinin yəni fikirlərinə heç də razı deyiləm. Yəni hökumət qarşısına qaldırılan məsələlər, yəni hörmətli deputatlar tərəfindən çox diqqətlə qeydə alınır və bu məsələlərə baxılır. Amma heç vaxt biz deməmişik ki, bu 100% qaldırılan məsələlərin 100% həlli təmin olunacaqdır. Şübhəsiz ki, orada prioritetlik çox vacib bir məqamdır. Millət vəkili Fazil Mustafa isə icbari tibbi sığortanın tətbiqi ilə bağlı yaranan çatışmazlıqlardan danışdı. Sertifikatlaşma əslində icbari sığorta prosesi əgər Azərbaycanda tətbiq olunubsa, bu mənasız bir şeyə çevrilir. Yəni həkimə güvənməmə anlamına gəlir. Biz süni sürətdə bu 5 ildən bir sertifikatlaşmanı qoymaqla adamları sanki bir psixoloji gərginlik içində saxlayırıq. Ona görə də mən təklif eləyərdim ki, heç olmasa müəllimlər üçün etdiyimizi 60 yaşı həkimlərə də tətbiq eləyək. Həkimlərin də sertifikatlaşmadan azad eləyək. Bugün mopedlərin yollarda xaotik hərəkəti yol hərəkəti iştirakçılarına təhlükə yaradır. Millət vəkili Emin Hacıyev isə mopedlərə nəzarətin gücləndirilməsi təklifi ilə çıxış etdi. Çünki moped bir nəqliyyat və daşıma vasitəsi kimi hər gün daha da aktuallaşır və yol hərəkətinin mühüm iştirakçısına çevrilir. Eyni zamanda təhlükəsizlik baxımından bu nəqliyyat vasitəsinə idarə edənlərin sürücülük vəsiqəsi alması nəzərdən keçirilə bilər. Yol hərəkəti qaydalarının pozulmasına görə moped sürücülərinə cərimələrin tətbiqi məsələsinə də yenidən baxıla bilər. 2023-cü il dövlət büdcəsi haqqında qanuna dəyişiklikləri birinci oxunuşda təsdiqlənib. Qanun layihəsinə əsasən 2023-cü il dövlət büdcəsinin gəlirləri 33 milyard 779 milyon 500 min manat, xərcləri isə 36 milyard 568 milyon 800 min manat məbləğində proqnozlaşdırılır. İlin qalan dövrü üçün neftin bir barilinin orta ixrac qiyməti 60 dollar götürüləcək. Mövcud sənəddə isə bu 50 dollardır. Şəlalə Qaşırnova, Teymur Hüseynli, ATV Xəbər. Bu il müəllimlərin sertifikatlaşdırılması prosesi üçün 34 minə yaxın müəllimin məlumatları sistemə daxil edilib. Sertifikatlaşdırma prosesinin test imtihanı mərhələsi iyunun 20-sindən 24-ünə də keçiriləcək. Avqust ayının sonunda isə müsahibə mərhələsinin keçirilməsi nəzərdə tutulur. Bu barədə müəllimlərin sertifikatlaşdırılması, onların işə qəbulu üzrə müsabiqə ilə bağlı media nümayəndələri ilə keçirilən görüşdə məlumat verilib. Ötən il sertifikatlaşdırmadan keçən 3127 müəllimin maaşına 35%, 5624 müəllimin maaşına isə 10% əlavə edilib. Elm və Təhsil Nazirliyinin İnsan Resursları Şöbəsinin müdiri Eşkin Bağrovun sözlərinə görə, müəllimlərin sertifikatlaşdırma prosesində tələb olunan 5 il staj müddəti 3 ilə azaldıla bilər. Hazırda həm bu məsələ, həm də yaş həddi ilə bağlı məsələlər Milli Məclisdə müzakirə edilir. Bu il sertifikatlaşdırmaya əvvəlki ildə iştirak etməyən ibtidai sinif müəllimləri ilə yanaşı Azərbaycan Dil və Ədəbiyyat
fənni üzrə məktəblərimizdə dərs keçən müəllimlər də cəlb olunacaqlar. Növbəti il hansı fənlərin olacağı ilə bağlı mən təbii ki, hər hansı bir proqnoz verə bilməyəcəm. Amma yalnız onu deyə bilərəm ki, 2026-cı ilə qədər bütün fənn müəllimləri bu prosesdən keçəcəklər. Son 6 ildə müəllimlərin yer dəyişmə müsabiqəsi çərçivəsində 8000 müəllimin iş yeri dəyişdirilib. Bu barədə məlumat verən Təhsil İnstitutunun İnsan Resursları Şöbəsinin rəisi Nurlan İsmailov hesab edir ki, ötən ildən tətbiq edilən müəllimlərin qarşılıqlı olaraq iş yerlərinin dəyişdirilməsi çərçivəsində bu ilin sonuna dək iş yerinin dəyişdirilmiş müəllimlərin sayı 300 nəfərə çatacaq. Şöbə rəisi işə qəbul zamanı qırmızı diplomlu namizədlərə üstünlük verilib verilməyəcəyinə də aydınlıq gətirib. Əgər hər iki namizəd eyni balı toplayıbsa, bu zaman qırmızı diplom almış şəxs digər namizəddən daha üstün qəbul edilir. 51-60 bal arasındakı nəticə toplamış şəxslərin arasında 74% hissəni son müsabiqələrlə işə qəbul olmuş şəxslər təşkil edirlər. Yəni bu müsabiqə istər qırmızı diplomlu, istər adi diplomlu bütün namizədlər üçün bərabər imkan yaradır. Yaş həddi ilə bağlı müəllimlərin işdən uzaqlaşdırılmasına gəlincə bildirildi ki, bir məktəbdə ixtisaslı kadr olmadığı halda yaş həddinə çatmış müəllimin əmək müqaviləsinə xitam verilir. İxtisaslı müəllim kadro olmayana qədər çalışmanın son yaş həddinə çatmış müəllimin müqaviləsinin müddəti artırılacaq. Amma vakansiya elan olunduqdan sonra həmin ixtisas üzrə məktəbə müəllim gələrsə, bu halda son yaş həddinə çatmış şəxsin əmək müqaviləsinə xitam verilir. Aytac Babayeva, Rüstəm Abdullayev, ATV Xəbər. Davam edirik. Ermənistan çaylarımızı çirkləndirir. Torpaqlarımıza işğal dövründə minaları toxum kimi səpməklə böyük təhlükə yaradıb. Bütün bunlar azmış kimi indi də iri metallurgiya zavodu inşa etməyə hazırlaşır. Zavodla bağlı xəbər Ermənistan mediasında yer alıb. Bildirilir ki, layihənin xərcini Ermənistan yox, Amerika Birləşmiş Ştatları çəkəcək. 70 milyon dollar sərmayə qoyulacaq. Layihənin icraçısı GTB Steel məhdud məsuliyyətli cəmiyyətdir. Şirkət ötənin martında yaradılıb. Şirkətin payları Nona Arminovna Sarkisyan və Amerika Birləşmiş Ştatları vətəndaşı Bobby Sain Kang arasında bərabər bölünüb. Nano Sarkisyan Ermənistanın mərhum baş naziri Sparapet Vazgen Sarkisyanın qardaşı qızıdır. Qısaca Ermənistanın bəşəriyyətə, təbiətə, ekologiyaya zərbə vurmağa davam etməkdə israrlıdır. Sənaye sahələri arasında çirkliliyə görə birinci yeri metallurgiya tutur. Bərk və maye tullantılarının tərkibində canlı orqanizmlərə toksiki təsir göstərən maddələr var. Ermənistan Naxçıvanla həmsərhəd bölgədə, Türkiyə ilə sərhəddə çox yaxın ərazidə, arazdəyəndə metallurgiya zavodu inşa etməyi planlaşdırır. Bizim icazəmiz olmadan tikilir də və qəsdən Naxçıvan sərhədinə salırlar. Araz çayına atılacaq da suları, o tullantılar haraqlayacaq və ya hava çirklənəcək. Həmin ərazidə yaşayan insanların həyatına təsir edəcəkdir. Orada kənd təsərrüfatı məhsulu ilə istehsalı ilə məşğul olan insanlara çox böyük ziyan verəcəkdir. Eko məhsulların hazırlanması faktiki olaraq mümkün olmayacaqdır və nəticə itibarilə bu ərazi ekoloji çirkləndirilmiş əraziyə çevriləcək. Mütəxəssislər deyir ki, ətraf mühitə, xüsusilə şəhər atmosferinə daxil olan tozanaqlar, tullantı məhsulları, karbohidrogen birləşmələri, digər üzü və qeyri-üzü maddələr biosferin canlılar aləmi arasında müxtəlif mənşəli xəstəliklərə də gətirib çıxarır. Bunu Ermənistan da bilir, lakin çirkin niyyətindən bərk-bərk yapışıb. Transferət kontekstdə ətraf mühitin qiymətlənməsi konvensiyası var. Bu çox tərəfli ekoloji razılaşmadır və həm Ermənistan, həm Azərbaycan bu konvensiyanın tərəfləri. Ölkələr özlərinə konvensiyanın müddəalarını icra etmək öhdəliyi götürürlər. O cümlədən orada konkret olaraq yazılıb ki, hər hansı bir təsərrüfat fəaliyyəti nəticəsində digər ölkənin ərazisinə təsirlər gözlənilirsə, həmin ölkənin deyək müvafiq qurumları və ictimaiyyəti ilə bu məsələlər müzakirə olunmalıdır. Beynəlxalq qaydalara məhəl qoymayan Ermənistan hər zaman Azərbaycan ekologiyasına zərər vurmağa çalışıb. Metsamor atom elektrik stansiyasının ərazisində yeni bir reaktor inşa etmək fikirlər var idi. Bununla bağlı biz məlumat tələb etdik və Ermənistan tərəfi təəssüf ki, ESPO konvensiyasında uyğun olaraq, onun müddəalarına zidd olaraq bizimlə razılaşdırmamışdı bu prosesi. Biz də bununla bağlı iddia qaldırdıq. ESPO konvensiyasının tərəflər konfransında onun icra komitəsinin qərarı səsləndirildi. O qərar da ondan ibarətdir ki, Ermənistan ESPO konvensiyasının müəyyən müddəalarını icra etmir. Ermənistan köhnə adətindən əl çəkməyərək, razılaşdırmadan həmin zavodu tikərsə, Azərbaycan yenidən beynəlxalq təşkilatlar qarşısında iddia qaldıracaq. Zümrüd İbrahimova, Pərviz Əliyev, Teymur Hüseynov, ATV Xəbər.
Türkiye Prezidenti Recep Tayyip Erdoğan ölkənin Milli Kəşfiyyat Təşkilatının rəhbəri postuna özünün mətbuat katibi İbrahim Kalını təyin edib. Artıq keçmiş MİT rəhbəri, indi isə Xarici İşlər Naziri postunu tutan Hakan Fidan bu səlahiyyətləri İbrahim Kalına təhvil verib. Qeyd edək ki, 52 yaşlı İbrahim Kalının bu vəzifəyə təyin olunması Türkiyədə maraqlı qarşılanıb. Həm də maraqlıdır ki, Kalının MİT rəhbəri təyin edilməsi ilə onun musiqiçi olması da üzə çıxıb. Sən demə, uzun illər siyasətlə məşğul olan Kalın müxtəlif illər xalq mahnıları oxuyub və hətta klip də çəkdirib. Yolum geçmez yar buradan, bin bir derdim var yaradan, güzel seni çok... Türkiye Prezidenti Recep Tayyip Erdoğan yeni nazirlərlə birgə Anıtqəbri ziyarət edib, Türkiye Dövlətinin qurucusu Mustafa Kemal Atatürk'ün məqbərəsinə əkilil qoyub. Erdoğan Anıtqəbir xüsusi dəftərini imzaladıqdan sonra qısa nitq söyləyib. Bugün Nazirlər Kabinetimizin ilk iclasını keçirdik və Türkiyə əsrini qorumaq üçün sürətlə yola çıxırıq. Nazirlər Kabinetimizlə birlikdə 85 milyon insana sevgi ilə xidmət edəcəyik deyə Erdoğan vurğulayıb. Ardınca Prezident və yeni nazirlər 5 dəfədə yeni hökumətin ilk iclasına toplaşıb. İclas iştirakçıları Türkiyə 100 illik konsepsiyası çərçivəsində prioritet inkişaf istiqamətlərini müzakirə edib. Əsas diqqət inflyasiya, terror təhlükələrinə qarşı mübarizə və xarici siyasət məsələləri olub. İranda əhalinin sosial rifahının gündən günə pisləşməsi səbəbindən insanların orqanlarını saça çıxarması halları artır. Məsələn, bu 33 yaşlı oğlan elan edir ki, bütün orqanlarını satır. Tam sağlam, analiz edilmiş, müsbət qan qrupu və 33 yaş. Xüsusilə qeyd edir ki, yalnız real alıcı əlaqə saxlasın. Həyat yoldaşı və övladlarından utanır. Əgər ac övladınız varsa, başa düşərsiniz deyə qeyd edən vətəndaş bu vəziyyətin səbəbkarını lənətləyir. Cənubi Azərbaycanın Urmu şəhərində isə çörək qıtlığı yaşanır. Uzun növbələrdə gözləməli olan sakinləri çörəyin qiymətinin artması da qəzəbləndirib. Bu arada Əhvaz, Dezful şəhərlərində və Gilan əyalətində Əli Xameneyi və Qasım Süleymaninin bannerləri, Sepaha məxsus bazalar, Məşəddə isə Ruhullah Xameyninin il dönümünə görə hazırlanan lövhələri azadlıq sevərlər yandırıb. Ukrayna Silahlı Qüvvələri Kiyevin çoxdan vəd etdiyi əks hücum əməliyyatına başlayıb. Rusiyanın müdafiə naziri Sergey Shoigu belə açıqlamayla çıxış edib. Bildirib ki, bu məqsədlə Ukrayna qoşunları çoxlu sayda canlı qüvvə və hərbi texnikanı təmas xəttinin müxtəlif yerlərində cəmləşdirib. Bununla yanaşı Ukrayna Silahlı Qüvvələri artıq 1600-dən çox itki verib deyə Shoigu qeyd edib. Bu arada Xerson vilayətində yerləşən Kaxovka su elektrik stansiyasında bənd partladılıb. Ukraynanın cənub əməliyyat komandanlığının məlumatına görə bəndi Rusiyanın 205-ci moto atıcı diviziyası partladı. Kreml isə iddiaları təkzib edərək hadisəni Ukrayna ordusunun törətdiyini bildirib. Bildirilir ki, bəndin dağıdılmasından sonra Dnepr çayı yaxınlığında yerləşən kənd və qəsəbələri su basıb, daha 70-dən artıq yaşayış məntəqəsi təhlükə altındadır. Əhali avtobuslarla təhlükəli ərazilərdən təxliyə edilir. Hazırda dağıntının miqyası, suyun sürəti və həcmi müəyyən edilir. İşgəncələr məbədi Şuşa həbsxanası adlı sənədli filmin ictimai müzakirəsi keçirilib. Ekran əsəri Azad Azərbaycan Müstəqil Teleradio Kampaniyasının texniki dəstəyi və qeyri-hökumət təşkilatlarına dövlət dəstəyi agentliyinin maliyyə dəstəyi ilə hazırlanıb. Filmdə işğal dövründə Şuşa həbsxanasında erməni cəlladlarının qanunsuz olaraq saxlayıb işgəncə verdiyi insanlar danışır. İşgəncələr məbədi Şuşa həbsxanası sənədli filminin çəkilişləri işğal dövründə Şuşa şəhərində azərbaycanlı əsir və girovların saxlanıldığı, amansız işgəncələrə məruz qaldığı, yaxınlığında kütləvi məzarlıq aşkar olunan Şuşa həbsxanasında aparılıb. Filmdə Ermənistanın beynəlxalq konvensiyalara, humanitar hüquqa, əsir və girovlarla rəftar qaydalarına zid insanlıq əleyhinə müharibə cinayətləri faktlarla ifşa edilir. Şuşa həbsxanasında cəza çəkən əsir və girovlarımızın cəza çəkdiyi kameralarda onların acılı xatirələrini biz işıqlandırdıq. Çox çətin oldu çəkilişlər. Amma bir məqamda vurğulayım ki, o bir məsəl var, deyir, zaman çalxalanıb olansa da haqq-ədalət öz yerini tutur.
Onlara əzaf verən erməni nəzarətçilərdən iki nəfəri də hal-hazırda bizdə həbsxanada cəza çəkir. İşğal dövründə Şuşa həbsxanasında erməni cəllatlarının işgəncə verdiyi məhbuslar filmdə dəhşətli faktlar açıqlayır. Mənim ayağımı sındırıblar, qabrıqlarımı, baş qapağıdır, gözümü çıxardıblar, bədənimi yandırıblar. Biz ora gedəndə bizim ən ağır işgəncə çəkdiyimiz günlər, həmin qadrlar gözümüzün qabında. Baxmayaraq ki, biz neçə əldə bu əsirlikdən gəlmişik. Hələ də biz gecələr rahat yata bilmirik. O işgəncələr, o zülümlər hər an gözümüzün qabağında canlanır. Nə qədər döyüsə də, nə qədər orada işgəncə görsə də, amma insanın ən pis gördüyü işgəncə, pis işgəncədir, gördüyün işgəncələrdir. İnsanlığa sığmayan işgəncələr görmüşük. İnanası Dubinkanaya gələndə sevinirdik, bura Dubinkanaya gəlmək. Dəmirlə, Mantrovka ilə, Kubatla, kim sağ qaldı, kim qalmadı, belə bir. Bir də gördü, içirlə, yeyib, içirlə, nəşələnirlə, girirlə kameransinə, avtomatlı qundağı ilə. Çox şəhidimiz oldu orada bizim. Dünyasını dəyişən əsir yoldaşdan gözümün qabağına yatır. Filmdə təqdim olunan dəhşətli faktları bugün də Şuşa həbsxanası ərazisində tapılmış kütləvi məzarlıq da təsdiq edir. Şuşa həbsxanasının ərazisində tapılan insan sübükləri, kütləvi qəbirstanlıq da əslində bu vəhşiliklərin miqyasının nə qədər böyük olduğunu sübuta yetirən faktorlar kimi, faktor kimi qiymətləndirilməlidir. Təkcə Şuşa həbsxanasının ərazisində deyil, Qarabağın hər yerində kütləvi məzarlıqlar var. Şübhə etmirəm ki, zamanında biz həmin o cinayətkarların məhkəmə qarşısında dayanmasının şahidi olacaq. Dünyanın başqa yerlərində qətliamlara etiraz edən Dünya Birliyinin bugün azərbaycanlılara qarşı həyata keçirilən sistematik soyqırmaqlarına susması təəssüf edici məqamlardan biridir. Həmçinin Şuşa həbsxanası ətrafında tapılan qalıqlar bizim hüquqi müstəvidə mübarizəmiz üçün də mühüm əhəmiyyətə malikdir. Azərbaycan Ermənistandan hər bir formada təzminat tələb edə bilər. Sənədli filmin texniki dəstəyi Azad Azərbaycan Müstəqil Teleradio kampaniyasına məxsusdur. 36 dəqiqəlik ekran əsərinin ingilis və rus dillərinə də tərcüməsi nəzərdə tutulur. Turanə Tağızadə, Samir Göyləri, ATV Xəbər. ADA Universitetində Qazax Müəllimlər Seminariyası, ADA Universiteti Qazax Mərkəzinin təşəbbüsü və təşkilatçılığı, Qarabağ Dirçəlik Fondu və Qarabağ İqtisadi Rayonuna daxil olan işğaldan azad edilmiş ərazilərdə Prezidentin xüsusi nümayəndəliyinin dəstəyi ilə Azərbaycanın Gənc Quruculara adlı ilk layihə əsaslı öyrənmə olimpiadasının final mərhələsi keçirilib. Qarabağın bərpası şagirdlərin gözü ilə şüarı altında keçirilən olimpiadada da Bakı və Sumqayıt şəhərləri istisna olmaqla 37 şəhər və rayondan 5-7 nəfərdən ibarət komandalar şəklində ümumilikdə 735 şagird işğaldan azad edilmiş ərazilərin bərpası və yenidən qurulması istiqamətində hazırladıqları layihələri təqdim edib. ADA Universitetinin rektoru Hafiz Paşayev Qarabağın bərpası ilə bağlı hər bir layihənin son dərəcə böyük əhəmiyyət kəsb etdiyini və bu prosesə xüsusilə də məktəblilərin maraq göstərməsinin sevindirici hal olduğunu qeyd edib. Olimpiadanın final mərhələsinə vəsiqə qazanan 5 komanda layihəsinin video xülasəsini təqdim etdikdən sonra qaliblərin adı açıqlanıb, onlara sertifikat və hədiyyələr təqdim edilib. Xocavəndin Tox kəndində qastronomiya mərkəzinin açılması planlaşdırılır. Həmçinin bu il Şuşada kulinariya günləri keçiriləcək. Dövlət Turizm Agentliyinin sədri mavini Azadə Hüseynova Azərbaycanın qastroturizm perspektivləri mövzusunda keçirilən tədbirdə bu barədə məlumat verib. Bildirib ki, işğaldan azad olunmuş ərazilərdə turizmin inkişafı istiqamətində işlər görülür. Milli dadlar layihəsinin icrasına da başlanılıb. Layihədə müxtəlif regionlara xas mətbəx reseptləri bir yerə toplanıb. İndiyə qədər 1200-ə qədər resept yığılıb. Məlumat bazasında Azərbaycanın milli mətbəxinin hazırlanma ənənələri, tarixi təqdim olunacaq. Yaxın vaxtlarda Bayıl Kulinariya Təcrübə Mərkəzi də açılacaq. Həmçinin Zeytun Yolu adlı turizm marşrutu hazırlanır. Azərbaycanın unudulmaqda olan yeməklərindən ibarət xüsusi marşrutların hazırlanması. Qastronomiya ilə də bağlı, bəli, artıq İpək Yolu adlı bir marşrutumuz hazırdır. Şamaxıda belə bir tədbirin keçirilməsini planlayırıq və həmin tədbirdə bütün türk dövlətləri, yəni iştirakı nəzərdə tutur, artıq səfirliklərlə də işə başlanılır. ATV Xəbərdən bugünə çatdıracaqlarımız bu qədər. Bizi izlədiyiniz üçün təşəkkürlər. Ən son xəbərləri ATV Xəbərdən alın, çünki biz sizə lazım olan xəbərləri təqdim edirik. Gecəniz xeyrə qalsın.